qanımız adımız yoxdur, heç nəyimiz. Kebabı da düzürük bunun üstündən. Olacaq əyala, ondan sonra bunu da şəxsən özüm yiyəcəm. Bak bunu, bak bunu, bak. Özüm yiyəcəyik. Şimdi davam edir həyat belə. Buradan da ürək, burada olanların hər birinə salamlarımızı çatdırırıq. Qasım Əhsanov, sizə də xüsusi olaraq Şafiq dayı, sizə də salamlarımızı çatdırıram. Hamınıza. Neşk olsun. Kebaba.